Günün 24 saati sənə zəng gələ bilər. Ona görə telefonunu açıq saxla. Sən təsəvvür elə. Belə ailədə ev yaratmaq olar. Salamat getdisin. Yolun açıq olsun. Zəmin malları təhsil təhsil elədi. Kimdir danışan? Gezən təzələrdənsən. Zəhmətkeş fəalları da yığ gəlin gölə. Sizə bugün balıq qonaqlığı verəcək. Ay, bir də işləmirsən. Ağlısan da sən.